Geri çəkilin, geri çəkilin. Başlığı yazın qardaş. Mən çıxım. Hələ çıxmıb şey yaz. Çəkilin ki, rahat yerdə durun, rahat yerdə Əqidədaşlar, həmvətənlər, xoş gördük hamınızı. Şükür yenə bir yerdəyik. Harada qalmışdıqsa oradan da davam. Bizim deməli. Biz 17 noyabrda növbəti dəfə mətbuata imkan yaradım, xahiş edirəm. Mətbuata imkan yaradım. Biz 17 noyabrda bilgi işləşimizin 30 illiyi münasibəti ilə şəhidlərimizi ziyarət eləyəcəkdik. Mən bununla bağlı öz Facebook səhifəmdə yazı yazmışdım. Sizləri ora dəvət eləmişdim. Gəlmişdiniz, çox sağ olun. Qanunsuz olaraq sizin qarşınızı kəsmişdilər. Mən də bunu eşidib tələsik gəldim, çatdım sizə, qoşuldum sizə. Sizin hərəkətiniz qanunidir, bizim hərəkətimiz qanunidir, bizim yolumuzu kəsənlərin əməlləri qanunsuz idi və ən vacibi, biz dirənişimizlə bir xain planın üstünü açdıq. Şəhidlər xiyabanını xalqa bağlamaq istəyirdilər. İstəyirdilər ki, artıq bizə onsuz da sərbəst toplaşma azadlığını əlimizdən alırlar. Amma artıq şəhidlər xiyabanını da bizə qapatmaq istəyirdilər. Bugün məhkəmədə bilirsinizmi nə çıxdı ortalığa? Mən tələb elədim ki, hansı dövlət tədbirinə görə bağlanmışdı şəhidlər xiyabanı həmin gün? Bilirsiniz nə dedilər? Dedilər, turist gəlirdi. Şəhidlər ölməz, vətən ölməz! Bir dəqiqə. Deməli bizim görüşlərimiz çox olacaq. Bəli. Mətbuat üçün açıqlama. Mani olmayın, xahiş edirəm. Xahiş edirəm, mani olmayın. Deməli, mətbuat üçün açıqlamanı indi yekunlaşdıracağıq. Biz hansı ölkədə, hansı şəraitdə olduğumuzu bilirik. Yeri gəlmişkən sizə müraciət eləmək istəyirəm ki, özündən yuxarı rəhbərliyin əmirlərini yerinə yetirən polis nəfərlərinə münasibətdə hər zaman xahiş edirəm ki, bizə yaraşan şəkildə davranaq. Bunu həmişə nəzərə alın. İndi isə sözümü yekunlaşdırmaq istəyirəm. Bəli. Bu günləri biz böyük bir maniyəni aradan qaldırdıq. Nədir bu? Şəhidlər xiyabanını Azərbaycan xalqının üzünə heç kim bağlaya bilməz. Növbəti kürsü.
İzzətdə növbəti tarixi gündə birlikdə yenə də yürüyəcəyik şəhidlər xiyabanında. Elədir mi? Var olun, hamınıza, dəstəyinizə görə təşəkkür edirəm. Nə yaxşı ki, sizlər varsınız, nə yaxşı ki, bu millətin keşiyindəsiniz. 30 il bundan qabaq da sizin kimi cəsur insanlar universitetdən başlayan bir yürüşlə azadlıq meydanına gəldilər, bu dövlət quruldu. İndi də bu cəsur insanlar ölkəmizə demokratiyanı gətirəcək. Sağ olun, sağlığınla qalın. Deyirsiniz, gəlməmişdə qalan bir hansı məsələ?